biləcəyindi. Kim? Ay aman, bu nədir belə? Ay aman. Heç Yekaterina, ikinci Yekaterina belə şəkil olmamışdı. Ay aman, bu nə gözəllikdi. Xahiş edirəm, bu rəsmi bir dəqiqə saxlı onu. Xatırlayırsınızsa, bizim verilişimizə cavan, gözəl bir oğlan gəlmişdi. Cavan bir gözəl oğlan gəlmişdi. Bir 10 dəqiqənin ərzində bu burada ilə burada verilişdə bunu çəkdi. Bu yadınızdadır da. Tez-tez bazar mən elə bu libasda idim, bu rəngdə. Amma mən gözləməzdim, mən... Ay aman, bu nə gözəllikdir belə. Gəlin alqışlayaq. Bu əsəri yaradana. Tural gəlsin, Tural, Tural gəlsin. Gəlsin görək Tural. Tural, gəl görüm. Ay, təşəkkür edirəm sənə. Tural, ay nə gözəldim. Mən, halal olsun, onun əlləri qızıldır. Təşəkkür edirəm Tural. Deməli, bir faktı qeyd edim ki, Tural bu il artıq Rəssamlıq Akademiyasını bitirəcək məzundur və bitirib artıq, hə, bitirib və yeni bir şey var, yeni Belçikada, yanvar ayında, maşallah, 2015 Tural üçün qoy düşərli olsun, Belçikada sərgi keçiriləcək, bax, onun orada çəkdiyi əsərlər, özü o sərgidə təmsil olacaq. Tural, sənə təşəkkür edirəm, əllərin sən qızıldır, yaxşı-yaxşı ver. Bacın sıxsın əllərini. Belə hədiyə mənə olmamışdı. Çox sağ olsun.